Azərbaycan Respublikasının Prezident İlham Əliyev və Birinci Xanım Mehriban Əliyeva mayın 9-da Şuşada bir sıra açılışlarda və təməl qoyma mərasimlərində iştirak ediblər. Prezident İlham Əliyev Azərişıq Açıq Səhmdar Cəmiyyətinin Şuşa Elektrik Şəbəkələrinin İnnovativ Texnologiyalar Mərkəzinin və Atatürk küçəsinin lövhəsinin açılışını edib. Eləcə də Qarabağ küçəsində qeyri-yaşayış binasının təməlini qoyub, Molla Pənah Vaqif və Pənahəli Xan küçələrinin kəsişməsində lövhələrin açılışını edib. Azərbaycan Prezidenti Cıdır düzündə Mir Möhsün Nəvvab Qarabağının Heydər Əliyev Fondu tərəfindən bərpa olunan məzarını ziyarət edib. Prezident İlham Əliyev və Birinci Xanım Mehriban Əliyeva Şuşada Heydər Əliyev Fondu tərəfindən aparılan bərpa işlərindən sonra Mehmandarovların malikanə kompleksinin açılışında iştirak ediblər.